bizim bütün yaşadığımız yuyunacak yerimiz, ailenin yuyunacak yeri burada. Sizden xahiş edirəm, bu bir tifarara bakın, çiğ kərpişdən tifardır, elə uçulub tökülür. Tamara İsrafilova Ucarın Şahlıq kəndində yaşayır. O deyir ki, havalar biraz soyuyan kimi evin içində əsil qışı yaşayırlar. Bunun səbəbi isə evin uçuq sökük olmasıdır. Yani bir çıxış yolumuz yoxdur ki, bir tərəfə çıxaq, yağın tızad olur, qış aylarıdır, evdə körp uşaqlar var, narahatçılıqdır. 13 nəfərlik 3 ailənin yaşadığı ev istismar müddətini çoxdan başa vurub. Vaxtıyla çiğ kərpizdən inşa edilən evin divarları oyulub, döşəməsi yararsız vəziyyətdə, tavanı yox səviyyədə, dam örtüyü isə bərbat haldadır. Bir sözlə burada yaşamaq ev sakinləri üçün həm məşəqqətli, həm də təhlükəlidir. Yağış yağana demək olar ki, evə yağır. Mən hər zaman yerə qab qoyuram ki, burdan su damır, mən qoyum ki, qaba da olsun. Əsas problemlərdən biri də kənddə qazın olmamasıdır. Soyuq qış günləri sakinlər odun sobası ilə qızınırlar. Çəkiliş apardığımız zaman kəndin bələdiyyə sədri də İsrafilovların həyətinə gəldi. Mövcud vəziyyətdən xəbərdarıq. Ailə başçısı növbəti gündə ailə sənədlərlə bağlı bizə kənd icra nümayəndəsi bələdiyyəyə yaxınlaşsın. Biz də onlarla birgə lazımi yerlərə müraciət edək, sosial yardımın alınmasında onlara dəstək olaq. Nəzərə alsaq ki, qarşıdan soyuq qış günləri gəlir, bu isə o deməkdir ki, ailənin bu evdə yaşaması daha da çətinləşəcək. Ümid edirik ki, əlaqədar qurumlar ailənin sosial yardım alması üçün lazımi işləri görəcəklər. Məsələ azərtacın diqqətindədir.